Gəlin koronavirusundan məsun qalmaq üçün neçə mühüm moridi evə varid olmaq dəsturu ləməlindən birlikdə murur eləyək. 1. Evizin vurudu qapısının eşiyində bir qırmız xət seçib, başmaqlarınızı orada çıxar. 2. Evizin vurudusunda bir məxsus yer ya cəbə nəzərdə tutub, evin içəri fəzasına varid olmamışdan qabaq kilitlərizi, pul çipizi, mobilizi və ayrı həmrah vəsailizi ora qoyun. 3. Evin içərisinə varid olmaq həman paltarlarınızı ziddufun eləyin. 4. Əllərizi heç yerə vurmamışdan qabaq, ruşuya gedib, əllərizi lap azı 20 saniyə sabın ya maye dəsüyünən yuvun. 5. Əllərizi yuvandan sonra su şirinin bütün qismətlərini, həm də hər haranı ki əllərizi yumamışdan qabaq, əllərizi ora vurmuşsuz, ziddufunu eləyin.